شب رحمتی، شب لطف و عطا یا الله، شب رحمتی. اکو تکرار قط oldu da. شب لطف و عطا یا الله، شب غفران و مناجات و دعای من. دوردان دا عزیز گجدی، درد درمان المال گجدی، شب رحمت شب لطف و عطا یا الله، شب غفران و مناجات و دعا یا الله. خون دل اشروانی لآخر رخسارم، یوزمیزده یازا هر قطره‌سی تا یا الله. خدای من قلبیمیز هر زربان دا سنه لبک دیر، هر نه اللهن چی دیم بو گجه علیمی ده ازمزه دوتوف یالواریوغ الله. قلبیمیز هر زربان دا سنه لبک دیر، سنون اشکنده ورور صبح و مسا یا الله. آش کرامت قاقسون خدای من، چخت ارهده یارامون کرمون لعله هر درده دوا یا الله. تخدور جناهیم یخدور پناهیم، تخدور جناهیم الهی عبر، تخدور جناهیم یختر پناهیم، یختر پناهیم الهی عرف، الهی عرف. خدای من گناه آلو دن بیر بندیم من، بندل جمنه شرمندیم. یا رب باغشلا تاهای خاطیر، پهلو سسنا زهرای خاطیر، تخدر جناهی یخدر پناهی الهی العرف، الهی العرف، تخدر جناهی یخدر پناهی الهی العرف، الهی الاف. آینه یار علی در علی، آینه یار علی در قبله احرار علی در، عشق خریدار علی در، حاطه پیکار
Adıva canım kurban Mola canım Şems-i hakikat kemer-i arş-ı kul Pauç nezep pauç sefet pauç kul Şah-ı Arab ahli adab raz bu Eşkelerin sındırabilmez adun Çünkü alemdar Ali'dir Bətər şeir oxuyacağım sənə bir dənə. Bunlar müqəddəmədir. Bu Ali Əlini istədim bir hala gələsən. Ondan sonra bu gecə hər nəyi biz Allahdan istəyəcəyik inşallah. Şəbə biz deyəcək Ramazan. Allah-u Mütəal buradan bizi əli boş yola salmayacaq. Ey bəşər ot bir maddeli əqdəsəm Satma şəqayıqları xanur oxəsə Qoyma uqabin adını çərkəsə Baba sərbər olsun حضرت احمد و رسول کبیر امت نسولد روز قدیر بعد من اسلام علی در امیر فکر روز اگر بار آتاسوز خسمتیر ایندی کماندار علی در علی İstəyən bu ahir əlini eşkinən bu cavanlarımız deyələr bu durub əyəqa tu dəhəni vıralar düşmənə onu əhl-i beytin ağzından Haq kim deyədi məfqəri onu xədir kim deyədi dolmət eşqə kəbir gözləri zəmzəm diləvi səvsəmir öz qanadı üstə yazıb Cəbrəil məhrəm əsrar əlidir Ey qulaq as, havasın məndə olsun ağa Ey yədə qudrətlə aləmi yoxdan yaradan Yədə qudrətlə verən aləmi imkana təkan Dağlar altında verən çeşmələrə abirəvan Xaç bir canə verən qudrət-i icaz ilə can
can insana ila inayet eliyen ruh-i revan ruh-i insanlara tezrik eliyen fikr-i beyan geceni gündüz eden gündüzü de tire nişan beşer endişe bu edrakini heyret de koyan خالق لم یزل ارز و سما یا الله کرمون لعله هر درد دوا یا الله خدای من کشه گلاغاسون بشر خلق لدون پیکر نه سر بردون سر نه عقل سلیم عقل نه باور بردون محکه تکدون اونون باورنون مرتبسین اونون از باور اندازسی گوهر بردون جاهل عرب جهالت یخوسونان اویادید خلقتون له اولارا پاسخ برتر بردون خدای من kızların zinde be gur olmağının əsrində evin abad ola peyğəmbərə kosər verdin qulaq as kızların zinde be gur olmağının əsrində evin abad ola peyğəmbərə kosər verdin onu xalq eylədin aləm yarana ya Allah کرمون لعله هر درد دوا یا الله خدای من کوثر خلق لدن حیدر و طه یارانا حسن این عزت و اکرام ال زیبا یارانا قلاق از پنجتن خاطرنه قلبلر پنج لدن تا اورهلرده تبرا و تبلا یارانا پنجتن جنت لالا یارانا خلقتیم فلسفتیم نسورا معلوم اولدیم یارانان جمله بهانه ایدی که زهرا یاران یارادان سن بلغس یارادان سن یارانان اهل کسا یا الله کرمون لعله هر درد دوا یا الله دل عاشقلری بیر قانلی لوایا سالدون باشلارا قانلی لوایله نسایا سالدون ایلدون چوخلارنی کرب و بلانین دلیسی حرم عشقینده عجب حال و هوایا سالدون عاقبت آدم ایلا نوحی ده تهدون او چوله تا باغشلاندیراسان آه و نوایا سالدون اولارین کی اورکین غصه و غم دولدوردیگ بیری به بیر یوللارینی کرب و بلایا سالدون قلبیدن ایلدیلر آه و نوایا ürək məmləkətin qan eləyir Kərbəlaya gələnin dərdinə dərman eləyir Sailə dərgəhinə lütfə fəravan eləyir Murə gərgəl səhəman ləhzə Süleyman eləyir به محمد به علی بالحسن و بالزهرا بالحسین سسلیانه دم بدم احسان الیر کربلانین آد گلجک دل عاشقلر اسیر کربلانین آد گلجک دل عاشقلر اسیر جا
زانینی گنبد و ایوانینه قربان الیهر کربلادر اورایا عرش خدا یا الله کرمین لاله هر درد دوا یا الله آلار ذات حق قدرتین هر یرده نمایان الدی او یری قدرت لبادی عرفان الدی شهر توسه قدمین قویدی امام هشتم قدم پاکی خراسان خراسان یولون آسان الدی سکیز ایل پیر جماران دایانوب سنگردن علوی ملکینی میدان شهیدان الدین شهدات جانلارنی اتدی فدا ایرانه تکیلن قانلاری ایران گلستان الدین حرمت خون تمام شهدا یا الله کرمینله اله هر درد دوا یا Sənin eşqündə Əli vəslü və hicranın gecəsi Leylətul qədridə əhvali pərişan gecəsi Bax bu gecə Əlinin axirin gecəsidir Axirin zamanlardır Mola Əlinin Bunu görübsüz bir evin böyücü dünyadan gedəndə Balalaların yığar doğrəsinə vəsiyyətlərin eləyər Ah, çağırdı bir bəbir balalarım, balalarım, gəlin qabama Həsən Hüseynə bəlməz, bacuda dolanım bana Ah, gözlərin açdı, Hüseyni çağırıb məhzərinə Hərəm ahulərinin didəsi geriyan gecəsi Bir tərəfdən də əbəl fəzlinim olacaqır Abbas Cəqabağa yadinə düşdü Hüseynin ənələ çan gecəsi Əlini aldı ələ qoydu Hüseynin əlinə Oğul əbəl və Hüseynin yaman günü var qabağda bala Sən Hüseynimə nuakər ver yan bala Ay bala Ay bala Ay bala Ay bala İstəməyəm indidən ələ roziyə düşəm Qulaq az Əlini aldı Qoydu Hüseynin əlinə Can sənin, can bu Hüseynin dedi peyman gecəsi Sonra fərmayış edib Şah-ı Vila Ya Allah, kərəminlə elə hər dərdə dəva Ya Allah Niyə əbəlfəzin bax bu gecə əlin aldı verdi Hüseynin əlinə Qulaq asa Niyə? Niyə Abbasın əlin aldı verdi Hüseynin əlinə Tüm bilirdi ki əbəlfəz kimin yar olmaz Misli Abbas bu dünyada fədakar olmaz Aləm-i zərdə Hüseynə bu ələmdar oldu Ağasından sonra hər şəxsə ələmdar olmaz Mütməinliydi əbəlfəz özü bir heydər idi Pesəri heydəri kərrar ki fərrar olmaz Min aman namə gələ doğrar əman namələri Kim Hüseyn düşmək Eviz abad olsun. Əlin aldı verdi Hüseynin əlinə tüm bülürdü. Pesəri heydəri kərrar ki fərrar olmaz. Qulaq az, havasın məndə olsun. Qoy nəticə alaq şehirdən. Əl-qərəz, ləşkər əşrar. Zəfər fikrində. Xeyr ilə işləri yox.
hamısı şer fikrindən, bəzisi hop və rəyasətlə gəlib xeyr apara, bilmirəmma o nəqumbəxt zərər fikrində. Çoxunun niyyəti qarətdir, qənimətdir fəqət, bəzisizlər o biri tiq o təbər fikrində. Rubərudən də əbəl fəz gəlir əldə ələm, xalidir məşki vəli bir südəmər fikrində. Müntəzirdir balalar cümlə sua, ya Allah, kərəminlə elə hər dərdə dəva, ya Allah. Barılaha bu gələn hansı cəlalət fərdi, hansı dilbəstə bu dildadələrə dilbərdi. Qaş kəman, qədd ucaq, qolları uzun sinə səfər, səf pəsəf kiprikinin cilvəsi minləşərdi. Bu deyirlər ki, Hüseyn ibn Əli nökərdi, ona nökərdi, bəli, aləmə tac əsər. Bu hey dərdini sən deyəcəksən, o eşqlə deyəcəksən. Ha! Bu deyirlər ki, Hüseyn tüvən qurban olmalı gələn Abbas idi, cəng etməqə məstanə gəlir. Gələn Abbas idi, cəng etməqə məstanə gəlir. Tiğin oynatdıqca mərkəbi coğlanə gəlir. Qulaq as. Fəqət Abbas dəgür. Qulaq as. Fəqət Abbas dəcül, yaxşı baxın meydanə, Həzrəti eşq alıbdur ələ peymanə gəlir. Nə xəbər vardı ki, həm mah çıxıbdur, həm gün. Ay Əbəlfəzi hesab elə, gün Hüseyni. Nə xəbər vardı ki, həm mah çıxıbdur, həm gün. Zülcənah üstədə gün mərkəz et, meydana gəlir. Biri sərləşgərədin mahibəni haşimdir, özü təndisi ədəbdür, ədəbistana gəlir. Biri fərmandəhiyə kullə qoba, ya Allah, kərəminlə elə hər dərdə dəva, ya Allah. Qulaq as, iki qardaş elə daldala verib cəng edək, biri səslür Nəbiyə Əhməd-i Muxtar mənəm, dinə Peyğəmbəri İslamə olan yar mənəm, biri səslür ki, anam Fatiməyə Zəhradi, biri söylür pəsəri Heydəri Kərrar mənəm, biri söylür pəsəri Ümmü Bəninəm Ləşyər, adım Əbbas idi İslamə Ələmdar mənəm, cəng Yusuf beynidə Heydər Vah, vah, vah.
Aşıklar size kurban olun. Benim bu yorgun nefesim size kurban. Can. Teşvik. İki kardeş el cengeli biri söylüyor. Yalozun üstte bugün duram ben. Kahr ile tençte cüze dağım bela. Kurram ben. İki bende ahir beterdi. Leşkerin her ne kadar saflerin müstahkem ola. Bir bebir saflar üzün nezmini sındırram ben. Eşkereyim buna. Bu deyir kahı yazın üstte. Alam vurram ben. O deyir yüz min avan nama gela. Sır. Bu deyir kalkı yazın üstte alam vurram ben. O deyir yüz min aman nama cana. Bu deyir arşı hudadan bu balonun çölüne. Melek almak gelince hamuzu kırram ben. İki kardeşin sözünü okuyamam sənə. Çək. Vay bu deyir kalkı yazıyıp üstte alam vurram ben. Baba o deyir yüz bin aman bu deyir arşı kudadan bu belanın çölüne. Melek elmoz gelin cehamızı kırram ben. Algeres nehriyle meydan arası kovadi. Algeres نهر ل میدان راسی قوادی بار لاهاب نجا جنجو نجا بلوادی بیر طرف لشکر شیطان قرشب بیر بیرنه olarak galip olanlar iki mehsimani. Sağ o soldan koşuna fatih olurlar kuya. Biri şahenşeye mehşerdi, biri sakkadi. Ağlar iki serdar derb dal dala. Şemşir vurur remze devaleri ya Fatime de Zehra'di. İmam-ı zamanı iki kardeş elə cəncəliklər ya İmam-ı zaman ağa dedilər nə iş görək bu Hüseyn'dən əbəl fəzl arasına bir fasilə salaq meydanda elə cəncəlikdir bu iki kardeş dedilər ərsəyi meydanda nə tufandı Hüseyn. Gəldilər bir iş görələr ki, bu iki qardaşın arasına bir fasilə salalar. Məclisdə siri Allah, qardaşı ölən olsa məni bağışlasınlar. Qardaşı ölənlər məni bağışlasınlar. Qardaş bir ayrı aləmdir ya.
elə daldala vermişdi Hüseyndən əvvəl fəs. Dedilər, nə iş görək? Ömər Sadı Məlun dedi ki, Hüseyn, dedilər, ərsəyə meydanda nə tufandı, Hüseyn, burada sən cəng edirsən, xeymələrin yandı. Dedilər ki, xeyməyə istiyor, ot bıraq. Sözü kutah eləyəm, gəldi sən xeymələrə. Həmləvər oldu qoşun, düşdü əbəl fəz xədərə. Xudaya məcərat eylər, əlacı hər yerdən üzülüb bu məcər sahiblərin başından məcər atıb, atıb üzəncilərin əyanı. Bu gecə Mola əlinin yasına gidiyor. Yazıb mən heç xahər yəstəm ki, qarı bəradərəm bə moşşəl xorə. Tora və Həzrət-i Zəhra qəsəm bidəm, bəram dua qonid. Məcəri dedi günləyib yoldurub. Xudaya səni anla veriyəm Leylanın o məcərinə. Şəbi aşura başından məcərin açdı, verdi səkinərin əlinə. Qızım apar bu məcəriyatı əmunə bəlbəzinə yağına. Allah o məcərin ehtirabinə bu məcər sahiblərinə nəzər elə Allah. Düşdürlərdən yorulan var, məriz yolan var, hacət yolan var, Yasuva gələn var, ağalıq elən. Ha, istəyən bir halı Kərbəla tapasan bax. Sözü qutaq elirəm, gəldi Hüseyin xeymələrə. Həmlələr oldu qoşun, düşdüyə bəlfəz xətərə. İmam-ı zəman ağa hər tərəfdən tökülüb, bağladılar yollarını, məkir ilə sandılar, Abbasın uzun qollarını, ay Məkir ilə sandılar, Abbasın uzun qollarını. İmam-ı zəman ağa ox vurublar gözünün üstə. Ox vurublar gözünün üstə, gözün qan tutdu. Heydər Musa yeri zəhrini bir qan tutdu. Ha, əvvəl fəs, səni anla verəm, mən öz əraya. Ağacan o qanlı gözlərinə, bu məclisə, bu gecə bir nəzər elə. Düşdürlərdən yorulan var, dava dərman yeməkdən yorulan var, komada olan var, sərətani məruz var. Ay, Yahudini qapsından naümid eləməyən ağa. Nolar o qanlı gözlərinə bu məclisə də bir nəzər elə. Ox vurublar gözünə, gözünün üstə, gözün qan tutdu. Heydərin Musa yerin zəhrili fəqan tutdu. Bu mənim ürəyim yandıb. Nə əli qaldı, nə göz qaldı, nə də məhşidə su. Ay, ağam, ay, ağam, ay, ağam, ay, ağam, ay, ağam. Nə əli qaldı, nə göz qaldı, nə də məhşidə su. Qulaq as. İstəyir çəkə alnından oxuyur. İstəyir çəkə alnından oxuyur. Etdir kudur.
dizləriyle noxa bir verdi təkan cəcdi oldu. Ox çıxanda elə fikir elə ki çıxdı gözü. Mən bunu amızdan sual eləyəm, biri bir uca yerdən yıxılanda əlləri verər qabağa. Xətər zamanı olan da insan əlləri verər qabağa. Amma əbəl fəzağa atın üzdən yerə gələndə qollar bədəndə yox idi. Üzü üstə gəldi Kərbəlanın üstü qollarının üzdünə. Aləmi mənadə nən əziz əra yana yana dedi əbəl fəz. Ucam ayıla nən ön qurban ayvala ayvala. Özgə qucağına bala, özgə görən bala, qabırqaları sılan mən övəm bala. Allahu Ekber, çox yormaram, sizə qurban olum, səhəri vəxti yaxınlaşın. Abbas, gə qucağına, dedi nənə, mənə yüz vurma, sinir yaralıdır nənə. Qabırqaları sınıb nənə. Bunu hamız bilirsiniz, nənə razı olmaz, balanın dırnağına daş dəyə. Barha demişəm, eşidirsən, nənə bir ayrı aləmdir. Kesin nənə övün əlindən övə yağımdan öv. Əbəlməz, gək ucağım əbala. Nənə, mənə yüz vurma nənə, sinən yaralıdır nənə. Dedi oğul, indi ki ucağıma gəlməysən. Səsdə qardaşın Hüseyni sayə salsın bacıya. Belə üzün dolandırdı xeymələr zəndinə. Hüseyn gələr ayımə. Hüseyn köylü məni də istəməsə. Gənənəm zəra gəl vay qardaş. Ey sahib kərəmim Əbbas. Bunu məndən həm nal ol, şeirin dal Muhammedin bebaxdı. Ey sahib kərəmim Əbbas, məhtabi hərəmim Əbbas, məhtabi hərəmim Əbbas, məhtabi hərəmim Əbbas. Aşkanı gözümü qardaş, aşkanı gözümü qardaş, dur yatdı ələmim qardaş, dur yatdı ələmim qardaş, dur yatdı ələmim qardaş. Ey sahib kərəmim Əbbas, məhtabi hərəmim, məhtabi hərəmim Əbbas, məhtabi hərəmim Əbbas, məhtabi hərəm. Aşqanlı gözlü qardaş, aşqanlı gözlü qardaş, dur yatdı ələmim Əbbas, dur yatdı ələmim Əbbas, dur yatdı ələmim Əbbas, dur yatdı ələmim Əbbas, dur səddet Selimi qardaş, dur səddet Selimi qardaş, ağlatma elimi qardaş, ağlatma elimi qardaş, ağlatma elimi qardaş. Dərdün saldı məni dildən, dərdün saldı məni dildən, sındırdı belimi qardaş, sındırdı belimi qardaş, sındırdı belimi qardaş. Ey sahib kərəmim Əbbas,
حاسه محتاب حرم ما حرم ما عباس محتاب حرم ما عباس محتاب عشقانلı جزو قرداش قرداش عشقان دور yatma alem ma bas dur yattı alem ma bas Köməcim yoxdur Sındırma məni bu çöldə Meydanda gülənim çoxdur Meydanda gülənim çoxdur Ey sahib kərəmim Abbas Ey sahib kərəmim Məhtabi hərəmim Məhtabi hərəmim Abbas Məhtabi Abbas mehtabe har aşkanlı gözümü kardeş aşkanlı gözümü kardeş dur yattı alam dur yattı alamim Abbas dur yattı alamim Abbas dur yattı ya Tək bədənim qandı Bu çöldə ürəcün yandı Ey kaş bilməyələr qızlar Su üstə gözün oxlandı Su üstə gözün oxlandı Ey sahib kərəmim Abbas Məhtabi hərəmim Məhtabi hərəmim Abbas Məhtabi hərəmim Abbas Məhtabi hərəm Aşqanlı gözü qardaş Aşqanlı gözü qardaş Dur yattı ələmim Dur yattı ələmim Abbas Dur yattı İm Abbas dur yattı Dur şaddi